Elantra. Maşında titrəmə var, короче. Qardaşın 3 dəfə korobkasını söküblər, yağını dəyişiblər. Maşın düzəlmir. Ya Allah. Enjektor işığı yanır. Sürürsən, istəyir. Maşın дергает, bayan alacaq дергает. Buna дергает hal-hazırda. Bir dəqiqə kompüterə sağlıq. Bir dəqiqə bütün aşıqalarını göstərəcəm. Maşın dərdi nədir? Yanından cəmaatın 3 dəfə korobkasının yağını dəyişib 800 manatdan çox ziyana salıb. Bir dəqiqə indi bir dəqiqə gedişat göstərəcəm. Parametrə bax. Neçəncidir? 4. Dördüncü silindrdə pribor var. Maşın baba hal-hazırda var, diyor amma оборот qalxmır. İndi bir dəqiqə gedişatı göstərim, problemi nədir göstərəcəm. Bu da dərdi. Ha, Kopsa. Bobin bravo. Və budur bobin dəyişdik. 3 dənə bobin. Narahatçılıq var idi. Ha, İndi sürük. Diaqnostikada göstərəcəm. 1 qram titrəməsi yoxdur. Bəli. Yüngül gec dəyişmələri var. İndi korobkanı söküb gec dəyişmələri nədir onu göstərəcəm sizə. İndi əsas qlobal problem hardan qalxdı və motorun işləmə prinsipi ilə hamısı qaydasında, qanun. Всё. Xeyir olsun. Hə dostlar, bana çıxartdı. Canavarı sökür. Evet, söksə. Belə nə var, nə yox. Əziz dostlar, korobkanı sökdük təmiz. Deməli, bu eşli friksiyonu dəyişiblər. Allah canlarını sağ eləsin. Bu səliqəli, təzə. Yaxşı, bu ideal. Amma zadний friksiyon yaddan çıxır. Bu zadний friksiyonu aha, üzləri qopuq təmiz. Təmiz üzləri qopuqdur. O da nə var üzləri qopanda? Bu filtrin içindədir. 10 gün, 5 gün yığılan korobkanı belə filtr belə o. Friksiyon bütün cıvıntıları onun içində. İndi nə olacaq? Zaten friksiyonları dəyişəcəkdik. 2 dənə manjet, filtr, bir də nasosun sallengi. Bir də ustadan xahiş edirəm ki, bu yığanda kojikin burası girmək qalanırsın, başını. Yəni, litr vursa bəs edir. Korobkanı təmiz canavarım yusun. Hidroblokunu da aparatı test eləyək. Yox, hamısını yığım. Testlərə verim, göstərəcəm inşallah. Xeyir olsun. Əziz dostlar, korobkamızı yuduq, hazırdır, ideal formada. Yəni canavarım yuyur. Yumaq belə olur, tərtəmiz. Bu yeni friksiyonlar, Stanley. Canavar da beyni yığır. Yuyur, beyin solenoid hamısı aparatı yuyuldu. Qismidir. Yerdə qalan detallar səliqəli, ana laylası kimi yuyulubdur. Komfort. Bu prosesdə də solenodda yuyulub, aparatla test eləmişik. Və yerdə qalan detalları. Yığım indi üstünə qoyum, test drive vereyim, göstərəcəm inşallah. Allah da hamıya ora getməyə qismət eləsin. New York. Xəyallar dünyası. Əziz dostlar, senior demişlər, korobkamız hazırdır. Çiçək kimi. Elə bu mağazinə bir dəqiqə alsın. Hər şey qaydasına yığdıq. İndi aparat ver kimətə qoysun üstünə, test drive vereyim, göstərəcəm. Dostlar, senior da Vincilərim. Maşınımız hazırdır. Hə, sürək yoxlayaq. Göstərim sizə. Aman ya Allah. Zadний, neutral D, 1 qram vurması yoxdur. Skorçlar çox ideal dəyişir. Ana laylası. İdeal, idealın idealı. Oo. 5 altında dəyişdirək çəkin mənim. Bu da 6. Allah. Allah çox-çox xeyir versin, xeyir işlər sürsünlər. Bunu bir Red Bull'dan qeyd eləmək lazımdır. Allah çox-çox xeyir versin. Xeyir işlər. Nə lazım olsa qulluğundayım. Sağ ol. Çox sağ ol. Xeyir olsun.